Hər vaxtınıza xeyir olsun. Mən bu gün hazırladığım belə bir qamburgerdən olan tortu sizlərlə də bölüşmək istəyirəm. Fast food sevənlər üçün gözəl bir ideyadır. İnandırıram ki, bu videomu da çox sevərək izləyəcəksiniz. Anamız fast food sevdiyi üçün anası da onun üçün belə bir tort hədiyyə etdi. İndi isə xanımlar sizi yormadan keçək tortun hazırlanma qaydasına. Tort axşamdan yığmışam, tort özünü səhərə qədər soyuducu da tutub. Tortun tərkibi Rafayelladır. Dəfələrlə çəkib izah etmişəm hazırlanma qaydasını, kanalımda da var. Soyuq tortun üzərinə qana çəkcəyən o o dəqiqədə bəlkəcə heç bir problem yaratmır. Hə də biskvit kələri örtülür çəkdikdən sonra qonaşı soyuducuya yerləşdirirəm, ən azı yarım saat, 40 dəqiqə boyunca. Tort soyuducuda qalır. Sonra isə çıxarıb üz qat kremini və ya da şəkər xəmirini örtürəm. Üz qat kremi bizdə qaymaqlı kremdir, xanımlar. Hoploq qaymağından istifadə etmişəm. Azərbaycanda da hər bir yerdə var. Top, top dekordan da istifadə edə bilərsiniz. Hər calda, hər iki qaymaq çox gözəldir. Yəni burada mən dəfələrlə xanımlarla işlətdiyim qaymaqların qara qabcasını sizlərə görsədim. Xanımlar, qaymaqlar fərqlidir, dediyim kimi. Məndə Rusiyada yaşadığım üçün o qaymaqdan Azərbaycanda yoxdur. Azərbaycanda işlən, işlətdiyim, oradan tacı alıb gətirdiyim qaymaqların adlarını sizə deyirəm. Hopla çox möhtəşəm bir qaymaqdır. Əgər qaymaqla istəyə bilmirsinizsə Şant krem. Həmsan çox dad verişlidir. Hər bir marketdə də var. Alıb işlədə bilərsiniz. Düz-düz Rusiyada yoxdur. Azərbaycan da var. Kənarlarını bu qayda ilə örtdüm. İndi isə üzərini, üst hissəsini də şbat ilə yayıb, sonra isə hamarladım. Boş qalan yerlərə Yenidən bir balaca krem vurub hamarladım. Budur. Gördüyünüz kimi tortun hər bir tərəfi ideal bir formada. Soyucuya yerləşdirib dekorları hazırlayaq. Kənarına qoyduğum makdonosun. Demək olar ki, birindən hərfini qoyuram, hazırlayiram daha doğrusu. Yəni bütün xırdalıqları izah edirəm ki heç bir problem yaşamayasınız. dur çənərlərini kəsib çıxartdım. Səliqə yeyə salıram. Sonra isə maşalqanın üzərinə qoydum ki, biraz qorusun. Yenisə kartuşka fri üçün belə bir qutu hazırlayıram. ort hissəsini bir balaca oyuram ki əsl karapoya oxşasın. Bunu da bir kənara boyuram, biraz qorusun. İndi isə kartoş kofirləri kəsir doğrayıram. Kartoqrafiyremiz də hazır. Bir az az da 1-2 ədəd də hazırlayıb hazırladığımız qutunun içərisinə qoyuram. Qutunun üzərinə McDonald's-ın emblemini yapışdırdım. budur. Qamburgerin kənarları üçün pendir kəsib hazırladım. İndi isə salatını hazırlayiram. Kənarlarını bir bağlayacaq. Nazikləşdirirəm. Budur salatımız da hazır. İndi isə qamburgerin içərisinə soğan hazırlayiram. Digər rəngdən bir az açıq olan şəkər xəminin içərisinə ağ mastika qoydum. Soğan teksturasını çalışıram ki, verim. Yenə də deyirəm xanımlar, əgər videoda hansı bir netlikimdə bu suallar olarsa, üzürlü hesab edin. Allah heç video çəkmək Yana həvəsində deyirəm. Görürəm ki, xanımlar video istəyir, onun üçün də onları da qırmaq istəmirəm. Budur. Hamburgeri 10 sm diametrində daha da olsun, 10 diametrli biskvit hazırlamışam, 2-yə bölüb Qamburger hazırladım. Əvvəlcə istədim şəkər xəmirindən hazırlayım, sonra gördüm ki, tortun çəkisi çox olacaq. Onun üçün biskvidən hazırladım ki, həm də sıravçılıq olmasın. İndi isə qamburğun alt hissəsini də eyni qayda ilə nazik diləkəsib vördüm. şokoladlı kremli. Hamburgerin içərinə kotlet formasını verməyə çalışıram. Əsas kənarlarıdır. Orta hissəsinə çox da vacib deyil ki, belə-belə vurmaq, elə adiqa qaşıqla da tökə bilərsiniz. İndi isə hamburgerin kənarlarını hazırladığımız salatları, pomidorları, soğanı yerləşdirirəm. Bir xanım mənə sual vermişdi. "Video niyə çəkmək istəmirəm?" Xanım da ana mitrəndən sonra sözün açığına gələndə heç sifariş də götürmək istəmirdi. Evdən uşaqlar razı olmadı, onunçunda dedilər ki, Boş beçər qalsan çox fikir eləyəcəksən onun üçün də. Yəni ki mən də işimə başladım. Görürsüz ki çoxdan idi, heç bir videoda yükləmirdim. Üzürlü hesab edin. Allah həkcəsin. Qalanların acan sağlığı, ölənlərin rəhmət eləsin. Bu il də mənə düşmədi. Mən xanım ana mitirdim. Üzürlü sayın. Onun üçün də ola bilsin ki, nitkimdə hansısa bir qüsur var. Otur indi isə karamelli jeli də qamburgerin üst hissəsinə çəkirəm. Qamburgerin bulkasını, teksturasını çalışıram ki, sizlərə də görsədim. Belə canlı da çox gözəl görünür. Videoda o qədər də gözəlliyini göstərə bilmirəm sizlərə. üzerinə adi üçüncü səfirəm. Xırda şəkər xəmirlərini də ovcumuzun içində üçüncü formasına sərt hazırlayıb üçüncü formasına salıb qoya bilərsiz. Bu da tortun üzərinə yerləşdirdim. Xanım və budur. Demək olar tortumuz hazırdır. Kənarlarına balamızın anasının ürək sözlərini və McDonald's-un etiketini yapışdırıb kartosh konfrenini qoyuram. Vəssalam. Demək olar ki, videomuz bitdi. Yenə də deyirəm, video çəkməməyimin səbəbi budur, xanımlar. Allah hər birinizə can sağlığı versin. Şirlərinizi bölüşərək kanalıma dəstək olsaq çox məmnun olaram. Allahə əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.